Qəhvənin bilinməyən faydaları ortaya çıxıb. Çinli tədqiqatçılar qəhvə haqqında yeni məlumatlar açıqlayıb. Dərc edilən son hesabatda qəhvə istehlakının ölüm ehtimalını azaltdığını müəyyən edilib. Sochov Universitetinin tədqiqatçıları Amerika Birləşmiş Ştatlarında 10639 nəfərin məlumatlarını araşdırıb. Nəticə hər kəsi təəccübləndirib. Qəhvənin 8 saatdan çox oturaraq həyat tərzi olan insanlarda ölüm riskinin daha az qəhvə içənlərlə nisbətən 1.58 dəfə aşağı olduğunu ortaya çıxarıb. Araşdırmalar sübut edir ki, müntəzəm qəhvə istehlakı güclü antioksidant xüsusiyyətlərinə görə xroniki xəstəliklərdə müalicəvi xarakter daşıyır.